75 illik yubileyinə hazırlaşan Sumqayıt son illər əsl tikinti meydanını xatırladır. Prezident İlham Əliyevin tapşırığı və qayğısı ilə şəhərdə həyata keçirilən kompleks abadlıq və quruculuq işləri, möhtəşəm infrastruktur layihələrin reallaşdırılması, şəhər təsərrüfatının yenidən qurulması nəticəsində şəhərimizdə tamamilə yeni ab-hava yaranıb, inkişaf etmiş şəhərlərə məxsus standartlar formalaşıb. Xüsusən 2015-ci ilin sonu, 2016-cı ilin əvvəllərindən həyata keçirilən layihələrin nəticəsində Sumqayıtın siması tamamilə dəyişib. Yaratdığı inkişaf nümunələri ilə Sumqayıt bu gün Heydər Əliyevin arzuladığı bir səviyyəyə yüksəlib. ...1949-cu ildə 2 yaşım olanda Sumqayıt şəhərində məskunlaşmışıq. 1954-cü ildən bir nömrəli məktəbə gedmişəm. Sumqayıt indi hal-hazırda 7-8 il var ki, Sumqayıtda çox böyük quruculuq işləri yaparılıb, sosial obyektlər tikilib, dəniz kənarında gözəl bulvar salınıb. Mən bütün Sumqayıt əhalisini 75 il münasibətlə təbrik edirəm. Ulu öndərin ideyaları və Prezident İlham Əliyevin inkişaf siyasəti şəhərin tərəqqisinin təməlində dayanan əsas prinsiplərdir. Prezident İlham Əliyevin diqqət və qayğısının nəticəsi olaraq Sumqayıt Azərbaycanın yeni inkişaf mərhələsində də qürur doğan inkişaf nümunələrinə imza atacaq. Şəmistan Fikrətli, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.